əgər mən müstəntiq olsaydım, mən bəlkə dəkilər ki, böyle iş düşseydi, həmin o maşını yandıranı, adam bıçaqlayanı mən cinayət məsuliyyətinə cəlb eləməzdim. Niyə? Çünki son zərurətdir. Balası işsiz qalır, susuz qalır, qazsız qalır. Bir də koronavirus dövrüdür. Koronavirusu tutula bilər, qripə tutulur, ölə bilər. Öz balasının həyatını qorumaq üçün hücum eləyir, hücum etməyə məcbur edilir dövlət tərəfindən. Deməli, qaz pulu, su pulu, eşit pulu yığanlara. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdən mən Şamay Emin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Liberal Partiyasının sədri Əvəz Temirxandır. Əvəz bəy, xoş gördük sizi. Sağ olun. Əvəz bəy, müharibə bitəndən sonra artıq üçüncü dəfədir ki, Rusiya, Azərbaycan və Ermənistan dövlət başçıları bir araya gəlib bəyanat verdilər. Qarabağ məsələsindən bağlı bəzi razılaşmalar əldə etdilər. Ancaq buna rəğmən bilirsiniz ki, sonuncu noyabrın 26-sında keçirilən Soçi görüşündən sonra dekabrın 8-sində Ermənistanın növbəti təxribatı nəticəsində Kəlbəcər istiqamətində bir hərbiçimiz şəhid oldu. Bundan sonra dekabrın 10-11-də də bu təxribatlar davam etdi. Bununla bağlı yəqin ki, məlumatlısınız. Xarici İşlər Nazirliyi Ermənistanın təxribatlarını pisləyən bəyanat yayıb. Bu halda Ermənistanın yəni təxribatları davam etdiyi halda Ermənistan Azərbaycan arasında böyük sülh sazişinin imzalanacağını, eyni zamanda delimitasiya, demarkasiya məsələlərinin həllini tapacağını və hər iki dövlətin bir-birinin ərazi bütövlüyünü tanıyacağına inanırsınız mı? Ermənistan sülh prosesini uzadır və bu uzatmalar Azərbaycana yox, Hayastana verilir, fayda getirir. Mən Hayastan deyirəm ona görə ki, Ermənistanın səhvən biz deyirik. Biz qədim Türk adını veririk aylara. Biz onu Hayastan adlandırmalıyıq, onu sıxışdırmalıyıq Hayastan çərçivəsinə və bütün özlərinə aid deyirlər buna. Biz də onlara aid deməliyik. Özləri bizə Türk deyir, biz də özümüzə Türk deməliyik. Və onları sıxışdırmaq lazımdır. Özlərini adlandırdıqları hüquqi adın miqyasına. Millətlərin adı iki cür olur. Bir var özünü adlandırma, Samo, Nazvanya. Bir də var İno, Nazvanya, başqalarının verdiyi ad. Başqalarının verdiyi ad Ermənistan adını biz vermişik onlara. Onlar haydılar əslində. Və Ermənistan deməklə xaçpərəst Alban türklərindən sanki onları qatmağa razı olmuşuq. Rus İmperiyasının imperatoru bilirsiniz ki, 1836-cı ildə 11 martda fərman verib ki, Alban kilisəsi ləğv olunsun və Hay Apostol kilisəsinə tabi olunsun. 1911-ci ildə Haylar həmin Alban Apostol kilisəsinin hansını ki, biz indi Bərpəylir Apostol kilisəsinin deməli, arxivini yandırıblar. Yer gəlmişkən Rusiyada, yəni imperiyanın mərkəzində universitetlər, banklar, hakimiyyət, kütləvi informasiya vasitələri, tarix institutları, tarix birlikləri və arxivlər doludur haylarla. Biz isə deyirik ki, biz özümüzü təcrid edirik. Yox, gəlin özümüzü təcrid edək, gəlin rədd olsun filan kəs, heç bir əməkdaşlıq yoxdur və qaylaq və s. və bir növ siyasətə bizim Azərbaycanda bəziləri qarğımanda qoz var kimi baxır. Üstünə gəlirəm, vurum kimi baxır. Heç vaxt nə əvvəlcədən düşünmür, nə sonra düşünmür ki, özü öz başına nə oynar. Mən hesab edirəm ki, bu prosesin uzanması ayların xeyrinədir. Çünki Hayastan məğlub ölkədir. Və onlar öz yaralarını müalicə eləyib, sağaldı. Bizə qarşı yeni torba iddialarında ola bilərlər və olacaqlar da.
bizim Azərbaycan vətəndaşı düşünməsinlər ki, ermənilər bizə qarşı müharibə etmək üçün, o ki, müharibə etmək niyyətini bir dəfəlik edirlər. Və biz ilk növbədə toponim məsələlərini qoymalıdır. Toponim etno-mil. Şəhərlərin, kəndlərin, dağların, çayların, gədirlərin, adlarının və Ermənistan qarşısında iki şərti əsasən qoymalıdır. Birinci, Haydata məsələsi, Haydat ismi. Nasizmin bir növü kimi pisliyir, söz verir ki, bir daha heç vaxt, bir daha heç vaxt qonşulara qarşı ərazi iddiasında, mədəniyyət iddiasında hətta bulunmayacaq. Və ondan əlavə, torpaqların adını qaytarmalıdır. 1828-ci ildə hansı adlar var idisə, həmin onları qaytarmalıdır əvvəlki adlara. Hətta Qarabağ xanlığı 1805-ci ildə Kürəkçək müqaviləsini zamanlar Qarabağ xanlığı Rusiyanın tərkibinə qatılır. Hətta 1805-ci ildə bugünə kimi etnonimləri, toponimləri qaytarmalıdır öz yerinə. Niyə? Çünki beynəlxalq hüquqda hansını ki, yürütməni heç nə bilməyən bir çox dostlarımız da təbliğ eləyir və səhvən beynəlxalq hüquq, belə dedi beynəlxalq hüquq, belə dedi, amma beynəlxalq hüquqda heç xəbəri yoxdur. Bilmir ki, beynəlxalq hüquq nədir və beynəlxalq hüququn neçə növü var və ləxir və s. İndi mən bu məsələni qayıtmaq istəmirəm və toponim, birinci, toponimlər, etnonimləri qaytarmalıdır, o cümlədən Hayastan olmalıdır. Hayastan olanda biz Hayastan axtaracaq tarixdə, axtarmalı olanda Hayastan tapılmayacaq. Tapılmayacaq. İrəvan xanlığı tapılacaq, Naxçıvan xanlığı tapılacaq, Qacarlar tapılacaq, ondan sonra Afşarlar tapılacaq, Səfəvilər tapılacaq, Qarabağ xanlığı və s. tapılacaq. Və ondan sonra mütləq etnonim toponimləri qoyub və köhnə adını qaytartmağa məcbur eləməliyik ruslar. Və ruslar bunu edərlər, mənə belə gəlir ki, biz necə deyərlər, diplomatik yanaşsaq edərlər. Çünki Rusiyanın Ermənistan üzərində böyük haqqı var dırnaq arasında olsa da, yəni Ermənistan öz dövlətçiliyinin haylar, Rusiya borçludurlar. Ruslar da onlara demədilər ki, deməlidirlər ki, bax bu torpağın adı belə olur. Mən İrəvan xanlığını işğal eləmişəm. İrəvan xanlığının bayrağı da Parfiyanın bayrağı olur. Parfiyanın. Nəyə ki? Makedon İskəndərin törəmələri, silevkiləri buradan qovan Parfların, Barsların, yəni Barsların, yəni Türklərin bayrağı olub. Mən vermişəm sizə dövləti, mənə qulaq asmalısınız, fransızlara yox. Əvəz bəy, bir məlumat yayılıb, Türkiyə-Rusiya monitoring mərkəzi fəaliyyətə başladığından bəri 200-300 dəfə erməni separatçıları atəşkəsi pozub. Bu barədə TRT Haber telekanalı məlumat yayıb. Ancaq bilirsiniz ki, ötən bir il ərzində Rusiya tərəfi bu barədə heç bir məlumat yaymayıb. 203 dəfə atəşkəsin pozulması əslində çox böyük, ciddi bir rəqəmdir. Bəli, ötən bir il ərzində. Maraqlıdır, Rusiya niyə bu barədə məlumat vermir, niyə məlumat açıqlamaq istəmir? Ona görə ki, Hayastan adlı bir qarnizon Rusiyanın proksisidir, proksi deyirlər ona, benfikalləndir. Yəni, əlaltısıdır. Şımarıq uşağıdır, dəcəl uşağıdır. Onun dəcəllərinə Rusiya dözür, amma müəyyən vaxta qədər dözür. Elə bir zaman gələr ki, Hayastan növbəti dəfə Azərbaycana hücum edəndə və Azərbaycan cavab verməyə məcbur olanda Rusiya deyər ki, Azərbaycan haqqıdır. Elə bir zaman da gələr. Ancaq bizim siyasilər, biz siyasilərdə belə qalırlar. Dünyada ən tanınmış Ulamat millətlərdən biri ki, millətləşmiş yeni toplum kimi deyədirlər. İsraili Stalin qurur. Stalin, hətta Ben Gurion'un İsrailin qurucusu, qurucu başnazirinin başınızdan Stalin'in şəkili varmış. Bir maya qeyd edirlər. Məqamı gələn bir keçdi Amerikanın tərəfi. Siyasət saman altına su yeritməkdir, qarğı məndir, bozqardır. Siyasət maraqların toqquşmasıdır. Bizimkilər elə bilir ki, siyasət ilahi məhkəmədir. Yəni Allah Taalanın qurduğu ədalət məhkəməsi. Xeyr elədir. Ona görə də biz bütün üsullarda, bütün hallarda
mənim ölkəm həmişə haqlıdır prinsipinə əsas götürərək biz hayları yerində oturtmalıyıq. Xüsusən həm də ona görə ki, Rusiya özü bir neçə dəfə, Putin bir neçə dəfə Qarabağ bütün torpağının Azərbaycanın beynəlxalq hüququ tərəfindən tanınmış torpağı olduğunu bəyan edir. Və biz Alban məsələsini gündəmə gətirməliyik. Dağlıq Qarabağ deyilən keçmiş ərazidə Xankəndi bölgəsində yaşamış hələlik Azərbaycan vətəndaşı olmayan xaçpərəst Albanları öz milli və dini kimliyinə qaytarmalıyıq. Hətta dövlət büdcəsindən də bunun üçün nəsə ayırə bilərik. Albanları Haylahayastandan və Rusiyadan qoparmalıyıq. Ondan sonra Azərbaycan-Rusiya münasibətlərini, Türk dünyası-Rusiya münasibətləri haqqında oturub danışmaq olar. Bunun üçün ən qədər üslub var, yol var. Yəni, elə eləmək olar ki, Rusiyada Türkiyənin və Azərbaycanın Türk yanasının dediyini edə bilər. Ama bunu etmək üçün diplomatiyanın ilkəliyi lazımdır. Mən təklif eləmişəm bu günlərdə, yerini təklif eləyirəm. Deməli, Türklərin, İndoavropalıların və Semitlərin barış gününü elan etmək lazımdır. Bu coğrafiyada yaşayan bütün xalqların barış günü. Bunlar bircə bir hamı maraq üstündə, maddi maraq üstündə müharibə edir. Bunların hamısının maddi marağını birləşdirən hər hansı bir fövqəl şirkət yaratmaq olar. Bir beynəlxalq iqtisadi təşkilat yaratmaq olar ki, bütün xalqlar orada sosial nə qədər yaşayır, sosial səhmdar ola bilər. Sosial səhmdar. Yəni nə qədər ki, insansan da oradan öz payını ala bilər. Və belə olduğu halda Türklər, Semitlər, Hindavropalılar və Slavyanlar, Hindavropalılar seçilir. Bir-birinə müharibə saxlayır. Əvvəz bəy, yəqin məlumatınız var, dekabrın 10-da 3+3 formatına daxil olan 6 ölkədən 5-i Moskvada Xarici İşlər Nazirlərinin müavinləri səviyyəsində görüşü keçirildi. Bu görüşdə ancaq Gürcüstan iştirak etmədi. Baxın, bayaq da qeyd etdiyim kimi, Ermənistanın təxribatları davam etdiyi halda, Rusiya imperiya maraqlarını davam etdirdiyi halda, eyni zamanda İran da bilirsiniz ki, zaman-zaman Azərbaycanı təhdid edir. Bu halda bu 3+3 formatından bir gözləntiniz varmı? Yəni, bu formatda olan ölkələr heç də Azərbaycanla tarixən dost ölkələr deyillər. Məsələ burasındadır ki, idmanda bir anlayış var. Rəqibin öz zərbəsini, gücünü özünə qarşı yönəltir. Bizdən böyük dövlətlərin, istənilən böyük dövlət, istənilən böyük dövlət. İncə diplomatiya yerisək, rəqibin gücünü bizim xeyrimizə yönəltmək olar. Öz yanına yox. Amma bizim xeyrimizə, həm özünün xeyrinə, onun xeyrinə, həm də bizim xeyrimizə. Çünki onun xeyrinə olmasa, sözsüz ki, nisbət bozulacaq, sülh bozulacaq. Ona görə mən hesab edirəm ki, İran və Rusiya bir şey bilməlidirlər ki, nə qədər onlar Azərbaycanı sıxsalar, sıxılmış yay kimi bir gün Azərbaycanı ayağa qalxa bilər və öz maraqlarını müdafiə edib həmin dövlətlərin maraqlarını heçə sana bilər və heçə indirə bilər. Buna görə də bu haqda düşünməlidir Rusiya və İran hakimiyyəti. Bizim də diplomatiya incə olmalıdır. Biz hansı dövləti deyərlər, özünə məxsus dövlətin maraqlarını çığırqan tapdalayan hansısa şüarlar səsləndirməməliyik. Bütün ölkələrdəki türk toplumlarından bir əməkdaşlıq körpüsü kimi istifadə etməliyik və beynəlxalq hüquqda belə bir prinsip var, bir prinsip var. Dinç, dinç bütün problemləri dinç yolunu həll etmək, ədalətini həll etmək. Hətta ən uca ədalətli prinsipdən də üstün bir prinsip var. Ən böyük ədalətli prinsip, deməli, birgə çiçəklənmə, birgə
inkişaf prinsipidir. Rusya'da, İran'da bilmelidirler ki ve bilirler ki Türk dünyasız onların geleceği yoktur. Türk dünyasını komşunun emektaşdır edemek lazım. Ve bu bakımdan bunu bizim siyasetçiler, diplomatlar nezere almalı ve buna uygun siyaset edilmeli genel. Ben düşünürüm ki Azerbaycan Türk dünyasının onurlu sütunu kimi bende biz ki mənə onurlu sütunu kimi illiyi kimi, illiyi kimi onurlu sütunu Türkiye sözsüz Azerbaycan Türk dünyasının körpüsü kimi hem İranlı hem Rusya ile koşun esnetler saxlamaqdadır saxlayır ve doğru siyasetdir ama aynı zamanda onları açıqışdır bildirmeliyik ki onlar bizim maraqlarda nəzər almalıdırlar ve üç üstə gəl üç prinsipi yok o müəyyən mənada Azerbaycana ikinci dərəcəliyidir. 4 üstə gəl 2 prinsipi, 4 üstə gəl 1 prinsipi eləmək lazımdır. Hətta Ermənistan qarşısında şərt qoymaq lazımdır ki, o bəziləri dedi hesablamalara görə 843 milyard dollar ziyan vurublar onlar bizim. Onları ödəmək şərti ilə, gələcəklər gələcəkdə münasibətimiz yaxşı ola bilər, onları ödəmək şərti ilə. Azərbaycan türklərini öz doğumu torpaqlarına tutar ki, Qara Kilsə rayonu Hallavar kəndinə sərf edə bilər. O Kiravak adı deyəsən Qara Kilsə Hallavar kəndinə qaytarmaq şərti ilə bunu obrazını deyirəm. Və Azərbaycanlılar o qaytarmaq şərti ilə Albanları milli kimliyinə qaytarmaq şərti ilə Alman türklərini öz dini kimliyinə qaytarmaq şərti ilə onlara hüquqi subyekt milli hüquqi subyekt vermək şərti ilə Hayastanı federal dövlətə çevirmək şərti ilə haylar da faydalana bilərlər və bizə vurduqları ziyanı ödəmək şərti ilə haylar da bizim əməkdaşlıqdan bundan sonra, tanıyandan sonra faydalana bilər. Məsələn, tarixdə belə prinsiplər, belə hallar çox olur. Almanya İsraili tanıyır. Eyni zamanda Almanya Holokostu da tanıyır və Almanlar, Almanya dövləti Yahudilər, Yahudi xalqına indiyə kimi ödənişlər həyata keçirir. Öz ərazisində yaşamış insanların törəmələrinə pul ödəyir indiyə kimi. Onların Almanya qayıtmasına güzəkli şərait yaradır. Hayastan da Azərbaycanlıların Ermənistana qayıtışına güzəkli şərait yaratmalıdır və Albanların öz milli və dini kimliyinə qayıtışına güzəkli şərait yaratmalıdır. Əvəz bəy, insanları daha çox narahat edən sosial problemlərə diqqət yetirmənizi istəyirəm. Yəqin bu günlərdə televiziyada izlədiniz, Lənkəranda Azərşıqın əməkdaşının avtomobili yandırıldı. Ağdamda isə iki Azərşıq əməkdaşı bıçaqlandı, biri isə döyüldü abonent tərəfindən. Hətta bundan əlavə sosial şəbəkədə qəribə bir video paylaşılıb. Bir qadın işıq dirəyinə çıxan Azərşığın əməkdaşını ağasla döyür. Yuxarıdan səni düşməyə qoymayacağam deyir. Baxın, bu kommunal haqlar insanları bu dərəcədə cinayət törətməyə sövq edir, ödəyə bilməməkləri səbəbindən. Bu halda insanları bu dərəcədə cinayət həddinə çatdırmaq doğrudurmu? Bunların aşağı salınmasına ehtiyac varmı? Əlbəttə doğru deyil. Azərbaycan məmurları bəyan edirlər ki, Azərbaycanda düzgün unutluyur. Biz sən demə süt görüntü üzürük. Hər şey ayarladı, hər şey gözəldir. Belə məruz edirlər yuxarı. Və sizi gətirdiyiniz Onlar göstərir ki, Azərbaycanda hər şey pis vəziyyətdədir. Mən sosial şiddəti alqışlaya bilmərəm. Amma bir anlığa düşünün. İşini kəsilən ana, ata eyni mədəlidir. O, afiyyət vəziyyətində olur. Yürüşünəz kimi deyiləm, ha bunu. Cinayət törədir, o heç afiyyət vəziyyətində törədir cinayət. Və yaxud kimsə bıçaqlayır, təsəvvür edilsin, kimsə bıçaqlamaq onu həyatdan məhrum etmək deməkdir. Bir yoxsul başqa bir işli yoxsulla qarşı-qarşıya qoyulur. Bax, bugünkü reallıq bununla gerçəkliyi bununla ibarətdir. Mən onları başa düşürəm, düzdür, adamların bıçaqlanmasını
maşınların yandırılmasını mən alqışlaya bilmərəm. Amma başa düşməliyəm, bu mənim borcumdur. Və çıxış yolu kimi, liberal partiya həmişə çıxış yolu göstərir. Elə belə boğaz görülüğü ilə tənqid eləmir. Tənqid eləyəndə həmişə çıxış yolu göstərir. Çıxış yolu çox sadədir, çox sadə ola bilər. Əhaliyə kommunal kreditlər vermək olar. Tutaq ki, adam başına, tutaq ki, 100 manat, 200 manat, 500 manat, 1000 manat hər nəyəsə, kommunal kredit. Onun müqavilərinin qiyməti kimi çevirmək olar qızıla və ən alçı aşağı faizinin 1-2 faiz deməli faizlə vermək olar ömürlük hətta vermək olar. Faizin üstə də faiz qoy gəlsin. Nə vaxt olsa, pulum olsa ödəyərəm. İşim olsa ödəyərəm. Və dövlət düşünsün ki, onun nə qədər vətəndaşı kommunal xərc alıb qaytara bilinir, yoxsuldur, işsizdirsə, ona iş tapma haqqında düşünür yerli icra hakimiyyətləri, mərkəzi dövlət orqanları. Və bu minvalla bu məsələni həll etmək olar. Həm dövlət rahat olar, bitirməz. Dövlətin qarantisi ilə banklar verməli də bu kommunal kreditləri. Həm vətəndaşlar rahat olur, heç olmasa, iş olmasa da, yoxsul olsam da, heç olmasa evdə qaz, su, işıq var. Belə eləmək olar. Yeri gəlmişdən, mən bunu bu fikri reaksiya edib dedim. İndi təkrar edin, Azərbaycanda 100 xidməti yaratmaq lazımdır. Elektron hökumət qurulur. Elektron hökumətin tərkib səs kimi 100 birbaşa prezidentindən əlaqə qurmaq üçün olmalı. Yeri gəlsə, bəzən prezident özü cavab verməlidir. Həmin telefon zənglərinə. Həftədə, tutaq ki, gündə bir dəfə bir adamın zənginə Erdoğan necə zəng eləyir müxtəlif şəhid ailələrinə və ilaxı və s. və yaxud şiddətə uğramış qadınlara belə zəng eləyir. Bax, elə ki, Azərbaycan bu müsbət nümunəni qəbul etməli və 100 xidməti yaratmalı. 100 xidməti prezidentdən başqa heç kimə tabi olmamalıdır. Gənclərdən və rüşvət almamışlardan, rüşvət görməmişlərdən necə ki, asan xidmətdəki kimi qadr heyəti yığmaq lazımdır və yeni bir 100 xidməti yaratmaq lazımdır. Bütün nazirliklərin çağrı mərkəzlərini, qaynar xətlərini 100 xidmətinə birləşdirmək lazımdır və elə etmək lazımdır ki, orada telefon yazılsın, danışıq yazılsın, danışanların şəkili görülsün. Bakın, koronavirusdan eləyirlər, yoxlayanda görürsün ki, hər şey çıxır, şəkil çıxır, pasport çıxır, şəxsiyyət vəsqəsi çıxır, sən yazsan, deyilsin. Məmurun da şəkili mi? Vətəndaşın da şəkili çıxmalıdır. Və gündə bir dəfə, gündə bircə nömrəyə, tutaq ki, bir gün ərzində 10 min nəfər zəng edib 100 xidmətinə. O 10 min nəfərdən cəmi bircəsinin adı haqqında, kütləvi müraciəti haqqında, kütləvi informasiya vasitələrində bəyanat vermək lazımdır. Və o işin nəticəsi müddəti, baxma müddəti, qutarandan sonra o işin nəticəsi haqqında bəyanat vermək lazımdır. Onda görün məmurlar necə işləyir. Əvəz bəy, bu kommunal xidmətlərini ödəyə bilməyən və bu cür cinayət törədən şəxslər hansı ki Azərşığın əməkdaşının avtomobilini yandırıb, eyni zamanda Azərşığın əməkdaşını bıçaqlayan şəxs cinayət törədib. Bu cinayətin əslində günahkarı kimdir? Hökumət yoxsa vətəndaş? Formal baxımdan vətəndaş. Formal baxımdan. Yəni görünən hissəsi, görünmən hissəsi dövlər. Daha görünməz hissəsi, əsas səbəb. Yanaşma tərzi. Mənə ötdü qardaşıma dəydi, elə bil saman çuvalına dəydi, psixologiyasından biz hamımız xilas olmalıyıq. Qonşumuzun dərdi ilə yaşamalıyıq. Yəni dövlət yaşamalıdır. Dövlət yaşamalıdır. Dövlət bilməlidir ki, əgər onun vətəndaşı azsa, susuzsa, qazsızsa, işimsizsa və iləxir və s. dövlətdə mütləq sosial partlayış ola bilər. Yəni, birinci, ən böyük məsuliyyət dövlətidir. Formal baxımdan nətər dəlilər, axırıncı vətəndaşdır. Vətəndaş neynəsin, vətəndaşı elə vəziyyətə çatdırırlar ki, o cinayət törətməyə məcbur edilir. Siz də olsanız, mən də olsam, bəlkə o vəziyyətdə cinayət törədərdim. Özdə mən sizə bir söz deyim. Birinci,
kommunal xərclərin ödənilməməsinə görə işığı kəsmək olmaz. Yalnız məhkəmənin qərarı ilə icra orqanları kəsə bilər o işığı. İcra orqanları dəvət edə bilər, tutaq ki, Azər işığının nümayəndəsini. Onların göstərişi, yazılı göstərişi o halda kəsə bilərlər. Yalnız o halda. Belə vətəndaşın işığını kəsməyəmiz. Bu bir, ikinci hüquqda iki anlayış var. Zəruri müdafiə və son zərurət. Son zərurət. Əgər mən müstəntiq olsaydım, əvvəlkələrdəkilər kimi və elə iş düşsəydi, həmin o maşını yandıranı, adam bıçaqlayanı mən cinayət məsuliyyətinə cəlb eləməzdim. Niyə? Çünki son zərurətdir. Balası işıqsız qalır, susuz qalır, qazsız qalır. Bir də koronavirus dövrüdür. Koronavirusu tutula bilər, qripə tutulur, ölə bilər. Öz balasının həyatını qorumaq üçün hücum eləyir, hücum etməyə məcbur edilir dövlət tərəfindən. Deməli, qaz pulu, su pulu, eşit pulu yığanlara. Halbuki onlar da günahkar deyil, ha. Onlar da günahkar deyil. O neynəsin? O işığı, qazı kəsməsə işdən çıxartacaqlar, onun balası da qalacaq işsiz. İndiki işsizlik dövründə əhalinin deyirlər ki, 6% işsizdir, elə deyil. Minimum 56% işsizdir əhali. Çünki xalq əhalinin yarısı Azərbaycanda deyil. İşsizlik nə sayılır hüquqi baxımdan? Yaşayış yerindən, yaşadığım yerin 20 km radiusunda işin yoxdursa, işsizsə 20 km. Bütün Azərbaycanda adam işi yoxdur. Məcbur olub tərk edib Rusiya gedir. Orada yataqxanalarda qalır, evlərdə qalır, orada kirayə haqqını ödəyə bilmir, orada haqqını qaz pulunu ödəyə bilmir, orada da bıçaqlaşma gedir. Ev yiyəsinin ya öz aralarında, çünki artıq insana çıxmağa məcbur edə bilər, qayıtmağa imkanları yoxdur. Sərhəd bağlıdır, quru sərhəd bağlıdır. Hava ilə gəlməyə, hava təyərin uçmaq pulları yoxdur. Ondan sonra nətər dərlər, həm hökumət, həm Allah bir növ onları unudur. Hökumət onları unudur, yoxdur bu adamlar. Adam yoxdursa problem yoxdur, nə vecimə? Bax, bu prinsipi ilə düşünür Azərbaycan məmurları. Amma bundan da çıxış yolu var. Mən artıq deməkdən yorulmuşam, hər verilişdə mən eyni sözləri təkrar edirəm. Bir növ, 1000 dəfə təkrar edirəm hətta. Təkrar eləməyə məcburam. Əgər dövlət başçısı, prezident İlham Əliyev məmurların maraqlarını nəzərə almasa, onun məsləhətləşmə haqqında, müxalifət iqtidarı haqqında fikri havadan asılı qalır. Deməli, birinci növbədə dövlət başçısı İlham Əliyev nə etməlidir? Öz ətrafında, bax, göz qoyunur, sirkul qoyub, bax, belə fırlamalıdır. Öz çevrəsində 10, 100, 1000, 10.000, 100.000 məmurun maraqlarını güdən islahatlar keçirməlidir. Məmur pul verib gəlibsə və yaxud kreditə götürürsə, kreditə vəzifə götürürlər. Bilirsiniz, Azərbaycanda. Rüşvət vermir, vəzifəyə gəlir, rüşvətini sonra verir. Rüşvətini sənin, mənim belimizdən çıxartır. Həmin o adam bıçaqlayanlardan alır rüşvəti. Deməli, nə eləmək olar? Məmurları maraqlandırmaq olar ki, bunlar mütləq islahatda maraqlı olsunlar. Məsələn, götürək, Avropa ölkələrində əgər buna yetməyə bilərsə, məsələn, Avropadan belə çəkilir bizim hükümət. Götürsənən Asiya rekordları. Singapurda Li Kuan Yew hakimiyyəti atasından alınır. Bilirsiniz, Li Kuan Yew Singapuru nəyə görə Malayziya Federasiyasının tərkibindən çıxardıblar? Çıxarıblar, qovublar ki, bir növ, siz bizə lazım deyilsiniz, sizə dotasiya verməkdən boğaza yığılmışdır. Li Kuan Yew atasının hakimiyyəti almış, Li Kuan Yew baş nazirlik. Orada elə islahat keçirir ki, İndi bütün dünyada ən yüksək həyat səviyyəsi Singapurdadır. Orada heç kim rüşvət almır. Düşüncə tərzi orada Azərbaycandan da pis edir. Bir qəpik rüşvət alırdılar. Bəlkə də qəpiyin 1/100, 1/1000 qədər rüşvət alırdılar. Neynədilər?
Rüşvet alanlardır. Memur için neydiler? Zekat ödeyebiliriz, ödeyebiliriz. Her bir Müslümanın ilde işte bunda 5%'e kadar zekat ödemeye borçludur, öyle mi? Gelin memurlarımıza zekat ödeyelim. Vəzifələrinin asılı olarak memur da adamda. Vəzifələrinin asılı olarak da ki, birinci kategoriyeli memur belə bu kadar alır, beşinci kategoriyeli bu kadar, onuncu kategoriyeli bu kadar, on beşinci kategoriyeli bu kadar, iş stajından, bilik stajından nasıl olarak ve onlar da ləyaqətli yaşam, her bir insanın ləyaqətli yaşamağa bəs edən qədər maaş alsın. Her bir insanın ləyaqətli yaşamağa can atma hüququ var. Memurun da insan kimi yaşama hüququ var. Ama dövlət memura vəzifəni rüşvət kreditinə verir, o hala qoymasın ki, kuzunu burada tapşırma olmaz. O halkı soysun. Bu belə şey olmaz. Bak belə şey bunu eləmək olar. Və ikinci bir başka təklif də var. Bunu da təklif təkrar eləyirəm eləyəsəm də məcburam bunu eləməyə. Deməli məmurları necə maraqlandırmaq olar? Şey keçirmək. Reformu keçirmək. Ən azı onların çoxu vəzifədə və kreslada otura bilirlər də. Kabinette vəzifədə kreslə heç olmaz otura bilirlər. Bir insan qəbul edə bilirlər. Bunları məruzundan maraqlı eləmək olar. Reformların keçirməsində. Bax, Milli Məclis, Suskun Milli Məclis, uşaq desək, Suskun Milli Məclis heç bir sağlam təklif qəbul edir. Mən onlara deyirəm, bir sağlam təklif qəbul edəsinlər. 23 Martda Hayların Ermənistanın 1947-ci ildə Azərbaycanların doğulması haqqında qərar qəbul elədiyi gün İlham Əliyevin 60 yaşının tamam olması günündən bir gün qabaq, əgər onların ordunda prezidentlərinə minnətdardırlarsa, prezidentlərinin verdiyi çörəyin özləri belə deyilir. Bu çörəyi bizə Heydər Əliyev verir ya İlham Əliyev. Elə deyilir. Qədrini bilirlərsə, qədri bilənlərsə, görüşsünlər İlham Əliyevə, xanımına və bütün dövlətin 3-cü, 4-cü, 5-ci adamlarına, adamlarına, 1-2, 1-3, 3 nəfər, 4 nəfər bəs edə bilər. Baş nazirə, 1-ci vitse-prezidentə, prezidentə, 1-ci vitse-prezidentə, baş nazirə və Milli Məclis sədrinə. Desinlər ki, adın nə qoyurlar, qoysunlar. Tutaq ki, siyasi açılım və demokratik milli birlik ombudsmanı, müvəkkili, ictimai əsaslarla. Tutaq ki, nömrə 1, İlham Əliyevə verilir. Nömrə 2, birinci vitse-prezident. Nömrə 3, baş nazir. Nömrə 4, Milli Məclis sədrinə. Desinlər və onlar da bir növ onların boynuna mənəvi yük qoysunlar. Həm mənəvi yük qoysunlar, həm də onlara dəstək olacaqları haqqında öz üzərinə öhdəlik götürür. Özlərini elan eləsinlər. Tutaq ki, barış ombudsmanı. Və prezidentin imzası ilə alsınlar ki, o da bir tarixdir nəvələrinə qalar. Cinə başçılar. Bütün partiyaların yapdan tutmuş ən radikal saydıqları müxalifət edək. Azərbaycanda qeydiyyatdan keçmiş bütün partiyalar, bütün yerli təşkilatların üzvlərinə qədər, hər bir partiya üzvünə qədər hər birimizi Lenin-li barış Milli Birlik Ombudsmanı, müvəkkili və necə düşmək haqqında, necə barışmaq haqqında bu vəziyyətdən çıxış yolu üçün bir toplantılar keçirək. Heç olmasa biri-birimizin ölü yerinə gedək, yas yerinə gedək. Mən şəxsən yasa gedəndə məmur görürəm, onu işə salmayın deyə, onu gözüm üstü deyə salmasınlar deyə, tanış məmuram, tanış adamım, mən salam vermirəm. Çünki mən bilirəm ki, mənim daxilimdə bir sensordur. Mən bilirəm ki, mən ona salam versəm, deyəcəklər ki, Liberal Partiya yaxında, Vəstəbirlərinə yaxındır, Vəstəbirlərinə yaxındır və vurun olur, əvur. Və rejim bu prinsip üzərində qurulur. Amma barış prinsip üzərində qurulur. Və onların kapitallarını da 100% ya təmizə çıxartmaq, yumaq lazımdır, ya da ki, 100 illiyə kreditə vermək lazımdır. Demək lazım deyil ki, məmur oğrudur. Sadəcə bir konstitusiyon qanun qəbul edəsin. Bu hər şeydən üstündür. Sabah niyə görə konstitusiyon qəbul edəsin? Sabah cinayət məcəlləsini. Konstitusiyada qüvvəcə aşağıda olan, aşağı qüvvəyə malik olan cinayət məcəlləsini götürər. Hansısa məmur yenə də, hansısa bugünkü məmuru cinayət işi aça bilər. Belə şeylər də ola bilər. Olmasın deyə
pasisi qəbul qəbul edir ki, heç maliyyə vəsaiti məlum olmayan da deyilir. Azərbaycan Konstitusiyasının Konstitusiya aktının filan maddəsinə uyğun olaraq dövlətlə əməkdaşlıq etməyə hazıram. Bir ben mesaj atsın kütləvi şeylərdə, kütləvi informasiya vasitəsində. Bu kifayət ki, hətta həmin adam cinayət nəsində bundan sonra olsun. Və sonra demək ki, nə qədər pul var? Daha ki, 100 milyon. Haradadır filan banklarla? O banklarla, o dövlətlərlə əməkdaşlığa getmək lazımdır ki, bax, bunun da ki, 20%-ini, 50%-ini orada qoyar ki, qalanı qaytarıq Azərbaycanın sayıq, güzəşli kreditini, dövlət qarantisi. Bu pullar gətirilir bura. Və ona dövlət sifarişləri verilir. Dövlət sifarişləri. Daha ki, Qarabağın bərpa olunması. Ona dövlət sifarişi verək və gəlirini tutaq ki, 10%, 15%, 20% Azərbaycan xalqına verilməsi haqqında nizamnaməsində göstərilir. Və Azərbaycanda yetişən, Azərbaycan kəndi sıraqında məşğul olar. Azərbaycanda bir çürük pomidor belə yetməyə bilər. Bütün memurlar yayılır Azərbaycana, bütün müxalifə, bütün siyasi partiyalar, bütün hökumət yayılır Azərbaycan. Kim, harda, nə prinsipiyle, kim, harda tutaq ki, nəyin yetişməsini məşğul təşkil edə bilər. Eli bıraq Avropa pazarlarına. Siz bilirsiniz, Manchester'də 1 kilo karalev xurmanın qiyməti 43 dollardır, 70 manat. 43 dollardır, təsəvvür edirsiniz. Bütün Avropa pazarları, SNG, MDB pazarları, bütün dünya pazarları, Azərbaycanın təmiz malları ilə, ekoloji təmiz malları ilə biz fəth eləyə bilərik. Və elə bir obraz yaradarıq Azərbaycanlara, necə ki, müəyyən Sovet İttifaqında var idi bu müəyyən mənada. Azərbaycanlılar humanistdirlər, ələçıxdırlar, alicənabdırlar, böyükdürlər, bəydirlər, kişidirlər. Yeri gəlmişkən, Azərbaycanda mən onun tərəfdarıyam ki, müzakirəyə çıxarılsın, 60 yaşından yuxarı olan və Azərbaycan xalqına xüsusi xidmətləri göstərmiş adamlara fəxri adlar verilsin. Tutaq ki, bəy. Bəy, filankəs bəy. Belə xilasın. Mən indi bu məsələni təfərrüatına baxmaq istəyirəm, amma bu barədə geri çıxırmışam. Çox sağ olun, Avaz bəy, təşəkkür edin.